Çok güzel, çok güzel. Sağ olun Meryem. Hamınızı hoş gördük. Sağ olun. Gelin bir görüşesine. Sağ olun. Hoş geldiniz. Hoş geldiniz. Çok sağ olun. Sağ olun. Güzel, güzel. Salam, hər birinizi xoş gördük. Azərbaycan xanımları, Azərbaycan qadınları, kəlağaylı gözəllər, ismətli gözəllər. Nə gözəl. Nə gözəl işləyirlər, gül təşkil xanım, inanırsınız. Mən heyran qalırım, uşaqlarda nə qədər bacarıq var. Gül nə gözəl yaradıqlar bunu. Gözəl işləyirlər, çox gözəl. Xalça mən də toxuyacağım. Salam. Nə gözəl bu dəzgah. Qızlar necəsiz? İlmə vura bilirsiniz? Toxuyurlar. Siz mən oraya edəcəksiniz, yoxsa mən sizin? Tut görüm. Deyim versinlər. O bir dəqiqə qoyun gətsinlər, işləsinlər, çəkin. Nəyi? Deyim. Qarşılığa burada heç nə yoxdur. Yox, qoyun gətsinlər, sor. Mən götürmüşəm, getirərlər. Hə. Qoyun qarşılığa. Maşallah, bu qızlar nə yaxşı. Haradan bilirsiniz toxumağı? Hə, nə gözəl, nə gözəl. Öyrədir. Zeynəb xanımın özünün toxuduğu əl işidir. Anlıq Naxçıvan bir sahib orta məktəb. Allah Zeynəb. Görəyin için kimə dedəsin? Maşallah, maşallah. Zeynəbin öz əl işlərini çatdırmışıq. İnşallah olmazsınız. Maşallah kızım, maşallah. Öz əl işlərini də Görsən bizim qızlarımız belə qızdılar. Bat qızlar. Yeni toxucu bir var, əvvəli var, indi də yeni layihələrinə uyğun olaraq olacaq toxucu. Açılacaq inşallah. Bir de vurdum. Maşallah. Kerek tabuna başlar her şey burası. Hava olsun bizler valla. Ümidiliğimizi ki bu kadar yaşarız. Size yaşarsın. Çok güzel. Telefon. Geçmeye var mı? Ola. Telefon.
Seçə bilmədim. Bəli, telefon zəhmət olmasa xanımın telefonu verim. Yaxşı, bağlayım verim də yəqin. Səkir edirsən, səkir. Səkir. Səkirsən? Bu demə verib mənə, amma... Çilim. Yundan toxunma. Deməli, nənələrimiz qızlarına, oğullarına həmin bu xalçanı ayrılıb evlərindən yeni ailə quran gənclərə çilim. Özləri toxuyurdular və övladlarına ki, ayrılıb təzə gənclər ayrı ev quranda yundan zəhrədə əyirib özləri təbirlər. Zəhrədə əyirib orada. Həmin yundan da aparıb